Bir dəstə də bu yandan, yolu kəsiblər hər tərəfdən ki, mən çıxmayayım evdən. Bax, budur. Baxın, bunlar da oradadırlar. İndi mən paylaşım edərəm. Müsavat Partiyası və Milli Şuranın üzvü Tofiq Yaqublu bugün səhər evinin önündə saxlanılaraq naməlum istiqamətdə aparılıb. Bu haqda olan videoları Tofiq Yaqublunun qızı Nigar Həzi özünün Facebook hesabından paylaşıb. Ardınca Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Polis Mayoru İlşad Hacıyev mətbuatı açıqlamasında bunları deyib. Razılaşdırılmayan aksiyaya çağırış etdiyinə görə Tofiq Yaqublu saxlanılıb. Hazırda müvafiq araşdırma aparılır. Araşdırma başa çatan kimi sərbəst buraxılır. Qeyd edək ki, sosial şəbəkələrdə yayılan məlumatlara görə başqa fəalların da saxlanıldığı deyilir. Bugün Milli Məclisin önündə Azərbaycan Xalq Cəbhəsi Partiyasının təyin etdiyi aksiya gözlənilir. Salam. Bir dəstə də bu yandan, yolu kəsiblər hər tərəfdən ki, mən çıxmayayım evdən. Bax, budur. Baxın, bunlar da oradadırlar. İndi mən paylaşım edərəm.